Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xalq artisti Əli Baba Məmmədovun oğlu dünyasını dəyişib. Big Az Musavat Koma istinadən xəbər verir ki, 67 yaşlı Seyran Məmmədov xərçəng xəstəliyindən əziyyət çəkirdi. Seyran Məmmədov bugün səhər saatlarında evində vəfat edib. Xatırladaq ki, xalq artistinin qızı ötən il COVID-19 virusundan rəhmətə getmişdi. Allah rəhmət eləsin. Amin, amin, amin.